Almanya'nın paytaxtı Berlin'de müxtəlif etiraz aksiyaları, o cümlədən koronavirus infeksiyasının yayılması ilə əlaqədar tətbiq edilən məhdudiyyətlərə qarşı nümayişlər keçirilib. Paytaxtda baş verən hadisələr zamanı azı 45 polis əməkdaşı yaralanıb. Bugünə qədər 45 asayiş keşikçisi zərər çəkənlər siyasındadır. Ümumilikdə 133 nəfər də saxlanılıb deyə məlumat verilib. Buna qədər 18 polis işçisinin yaralandığı bildirilmişdi. Ümumilikdə keçirilən aksiyalar zamanı 1100 hüquq mühafizə orqanı əməkdaşı səfərbər edilib. Ölkədə aprel ayının sonundan etibarən karantin tədbirləri yüngülləşdirilir. Lakin ictimai nəqliyyatda və dükanlarda maska taxmaq tələbi məcburi olaraq qalmaqdadır. Nərmin Aydınqızı, Baku TV.